çəmənlərdə gəzir, Vaqifin şux gözəli. Çəmənlərdə gəzir, Vaqifin şux gözəli. Ruhumu burdan alır, Natavanın gəzəli. Ruhumu burdan alır, Natavanın gəzəli. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağın tar kaman Qarabağ. İlk Şuşada azadlığı başlayan, ilk aksiyanı başlayan xanımdır. Bu da bizim rəfiqəmizdir, bu bizim sinif yoldaşımızdır. Rəna, yenidən görüşüm səndən. 83-cü ildən Xan kəndində son zəngdən sonra görüşmədiyim Rəna ilə bugün görüşürəm. Bu nə deməkdir? Artıq bu 41 il öz sözünü deyib. Amma maşallah Rəna, necə varsan, elə də qalmışsan. Valla, harada görsəydim, tanıyardım səni. Doğrudan tanıyardım. Mən də səni tanıyardım. Mən 83-də Xan kəndində orta məktəbi bitirəndən sonra Nizami Gəncəvi adına 4 nömrəli bizim əziz, doğuma, həyatımız olan məktəbi bitirəndən sonra mən Bakıda təhsil almışam, Bakı Dövlət Universitetində oxumuşam və ondan sonra da bu hadisələr başladı 88-də başlayandan. Bir daha Xankəndiyə dönüşümüz olan bilmədi, olmadı. Və biz Xankəndlilər hər zaman təkrarlayıram, düzdür, təkrar olacaq. 3-4 dəfə məcburi köşkün həyatı yaşadıq. Ona görə də bütün dostlarımızı, qonşularımızı, ilk öncə sinif yoldaşlarımızı arayıb, axtarıb tapa bilmirdik. Çünki 41 rayonda məskunlaşmışıq və nümayəndəliyimiz olmadığına görə bizim üçün çox çətin bir dönəm yaşandı, yaşanır. Amma bugün yaşanmır ona görə ki, artıq qayıdışımız var, dönüşümüz var, qələbəmiz var. Telefon əlaqələrimiz olubdur, Aybənizdən hər zamanda. Sevinçlə heç, sevinçlə bir oxumuşuq deyərik ki, bir qalmışıq, bir durmuşuq. Sevinçlə hər zaman birlikdə olmuşuq Bakıda təhsil alarkən. Eləcə də o bir uşaqlarla, Bakıda təhsil alandan tez-tez görüşürdük. Amma Xankəndindən misal gəldikdə tətilə gəlirdik. Artıq sən tez ailə həyatı qurmuşdun. Ona görə həbə Xankəndindən ümumiyyətə köçmüşdün deyə səni görmək mümkün olmurdu. Maraqlıdır. Mən sizin əyinizcə örtük görürəm, məktəbli örtük. Bəli, bəli. Neçə il bundan əvvəl bu örtüyü giymişsiniz? Bu 1983-cü ildə, 10-cu sinif qurtarandı, 41 il öncə. 41 il öncə. 41 il öncə. Özür də ki, üstündə yazılarla, bu nə zaman yazılıb bu yazılar? Naçıqlarımız da üstündə, bütün hamısı üstündə. Necə var, necə yazılıb, elə də qalıblar. Bunu biz göz bəbəyimiz kimi qorumuşuq. Hara getmişiksə, hara getmişiksə. Bunları biz özümüzlə daşımışıq. Belə. Ən əziz xatirədir, bu mənim üçün ən əziz xatirədir. Bacılar həmişə bacılar qədər əziz olur. Çox. Zəhmət olmasa. Qonşu da olmuşuq. Hal-hazırda yenidən bütün bacıları bir arada görmək nə dərəcədə sizə xoş olur? Mənim üçün çox xoşdur. Mən bu günü illər uzunu arzulamışam, gözləmişəm. Heç inanmazdım ki, məsəl üçün Xankəndidə bu tezliklə alınar. Və biz ürəklə, tam ürəklə belə tezliklə görüşək, qürurla. Çünki özü də Qarabağda, bəli, bəli. Mən indi elə bilirəm ki, bütün bacılarım hamısı yanımdadır. Sadəcə ölənlərə rəhmət. Çünki biz çox sinif yoldaşlarımızı bitirmişik. Sizin sinif yoldaşlarınızdan şəhid olanlardır. Bəli, bəli. Hələ də bu günləri Mahmudov Akif, sinif yoldaşımız döyüşdə 91-ci ildən itkindir. Hələ də bir xəbər yoxdur. Eləcə də Allah verdi və iradə, Xocalıda şəhid olub. Onu mən qeyd edirəm ki, Xocalıda şəhid olanların bir 50% Xankəndlilərdir. Çünki heç kəs inanmırdı ki, biz tam torpağımızı
boşaldıb çıxmalıyıq. Biz əmin idik ki, o torpaq bizim torpaqdır. Ona görə də yaxın ərazilərə köçdülər və Xankəndlə Xocalının arası hardasa bir 10 dəqiqəlik yoldur. Onlar ora köçdülər əksəriyyəti və orada şəhidlərimiz çoxdur. Sonra şəhid, deməli elə dünyasını dəyişənlərdən Bəxtiyarova Fəridə, həkim, bizim həkim qızımız, Cəlizadə Fəridə və Bakı Dövlətin Tarix Fakültəsinin qırmızı diplomla bitirmişdi, dünyasını dəyişib. Reyhan, eləcə də soru kimlərdir? Çox, İndi yadımdan çıxdı. Allah verdi İlham. Allah verdi İlham o vaxtı, bəli, terrorun qurbanı oldu. Yəni, sırf mən sinif yoldaşlarımıza hələ deyirəm. Və belə də Bakıda dünya, Pərvin, Murad və Pərvin dünyasını dəyişib. Yəni, sinif yoldaşlarımızı çox itirmişik. Mən kəndinə deyirəm, ayaq basandan sonra, həmin məktəbi görəndə necə bir his keçirəcəksiniz? Mən o hissləri yaşamışam artıq Xankəndində. Oktyabr ayında, sentyabr ayında, qalibiyyətimiz olanda, oktyabr ayında artıq mən Xankəndiyə getdim. Oktyabrın 7-sindən 17-sinə kimi 10 gün Xankəndə olmuşam. Bilmirəm, mən o hissləri, mən izah edə bilərəm. Düzdür, biz çəkilişlə getmişdik. Dövlət çəkilişləri idi, ancaq belə şəhərə biz daxil olduq. Elə ilk növbədə dedim ki, biz mərkəzə gedək, məktəbimiz tərəfə gedək, məktəbimiz mərkəzdə yerləşirdi deyə. Dedim, mərkəzə gedək. Və mən düşürəm maşından. Mən sonra bu yadıma düşür ki, mən hansı hissləri keçirdim, necə oldu? Onu mən haradasa bir həftə sonra özüm üçün fikirləşmişəm ki, mən hansı hissləri keçirdim? Deməli, mən maşından düşürəm, yadıma düşür ki, mən neynədim? Və bunu soruşuram jurnalistlərdən ki, bəs mən necə özümü apardım? Mənim yadımda qalmayıb necə aparmışam özümü. Deyir, Xatirə xanım, siz düşdünüz və ancaq danışa-danışa, erməni yoxdur. Belə əlimizdə deyir, belədir ki, erməni yoxdur. Və elə bir an göstərir, bura bizim məktəbdir, bura odur, bütün obyektləri bir-bir göstərəm, bura bizim məktəbdir, belə getmişik. Və deyir, bunu siz bir dəfə yox. Təkrar deyir, təkrar eləyirsiniz. Deyir, biz dayanıb sizə baxırıq. İrəli qaçır, elə bil ki, tez, qaça-qaça elə bil gedirsiniz qabağa, arxaya. Belə deyir, fırlandız Xankəndində ancaq. O, indi Zəfər adı verilən meydanda. Deyir, fırlandız, ancaq ora-bura baxa-baxa fırlandız ki, erməni yoxdur və Xankəndi məktəbimiz haradadır. Və mən məktəbə getdim, düzdür, məktəbdə çox dəyişiklər olunubdur. Amma o divarlarda xatirələr yaşayır. Biz orada çəkiliş olub biz də, bəli, çox xatirələr yaşayıb deyəndə ki, o məktəbin də təzə məktəb idi. Bizim çox zəhmətimiz oldu məktəbdə. 82-ci ilə qədər biz oxuduq şəhərin tam mərkəzində, Zəfər meydanında yerləşən məktəbdə. Sonra məktəbimizin uşaqların sayı çoxaldığına görə bizi keçirdilər haradasa bir başqa məktəbə, 5 nömrəli məktəb var idi. Onu elə bir ləğv olundu, uşaq sayı az olduğuna görə məktəbi bizə verdilər. Stadion üst tərəfi, meydanla stadionun, Zəfər meydanı ilə stadionun arasında olan bir məktəb. O məktəbdə biz sinifləri özümüz təmizləyib, özümüz təmir eləmişik. Bütün oranın otaqların, kabinetlərin, ləvazimatların qucağımızda daşımışıq, inanırsınız. Və o məktəbində ilk buraxılışı biz olmuşuq 83-cü ildə. İndi təsəvvür edin ki, o məktəbi biz, necə deyim, evimiz kimi yox, ev kimi yox. Doğma məkan, doğma bir yer ki, elə biz o məktəbdə, bəli, ən doğma yer. Və bugün o qədər bizə doğmadır ki, doğmadır. Ona görə də həm də ki, və sinif yoldaşlarımızı biz itirib axtarmış, hər zaman əlaqəmiz olub, xeyirdə, şəhərdə görüşmüşük. Amma eləsi var ki, tam kənarda olduğuna görə görüşə bilməmişik. Və Rəna da eləcə də elə bir məzunumuz olub. Yeri gəlmişkən də onu deyim ki, Xatirə A sinifi olubdur, biz B sinifi olmuşuq. Amma həmişə bir yerdə olmuşuq. Çünki bizim sinif rəhbərləri ailəli idilər, həyat yoldaşıdır. Ramiz müəllim, Allah rəhmət eləsin, Nuridə müəllimə. İkisi də deməli, ailə qurmuşdular, həyat yoldaşı idilər. Onlar birlikdə olduğuna görə bizim siniflər də birlikdə olub həmişə. Xankəndi İctimai Birliyi yaradılanda biz loqo fikirləşdik. Biz nə qoyaq, nə qoyaq, nə qoyaq 2013-də yaranıb da. Belə qərara gəldik ki, nəsə, birdən ağlıma gəldi ki, Azərbaycanın sırf xəritəsi və orada heç bir bölgə göstərilmir. Yaşıllıq olan bir xəritəsi və o xəritədə Xankəndini işarələdik və orada Azərbaycan bayrağı. Ətrafına da loqoya yazdı ki, biz qayıdacaq.
Deməli, mən həmişə əmin idim ki, mütləq qayıdacağıq. İnanırsınız, bu mənim 2013-də yaranan bir loqodur. Və bu gündə Xankəndi Məcburi Köşkünlər desə İctimai Birliyin adıdır. İndi mən vermişəm dəyişməyə ki, Xankəndi İctimai Birliyi. Və mən hər dəfə bizim əhali ilə görüşəndə əminliklə deyirdim ki, biz qayıdacağıq, mütləq başqa bir söhbət yoxdur, olacaq qələbə. Amma bunu da qeyd edeyim ki, ağlımıza gəlməyən başımıza gəldi ki, belə bir sürətlə ora boşaldı. Bizim üçün elə bildim filmə baxıram mən. Filmə baxıram və onların gedişinə baxanda ki, bunlar tam sırf adi salafan setkalarla gedirlər. Və dedik ki, yəqin nəsə bunlar bir necəsə qayıdacaqlar. Və onları, o milləti biz tanıdığımıza görə dedim nə qədərsə qalıb orada. Hansısa bir binada 5 nəfər, 6 nəfər, 10 nəfər ailələr qalıb. Harca bu mən fikirlə getmişdim ora ki, burada bunlar var orada. Amma heç kəs yox idi. İnanırsınız, bir dənə sığınacaq və onların xəstələri, bomşları, şəhərin ayağı tərəfdə, Kalçaboy tərəfdə bir dənə deməli, atel ayırıblar, oradadılar onlar. Ki, ailə qəbul eləməyən erməni ailəsi, öz həyat yoldaşını, kişiləri, hamıda kişidir qalan, bomşları ailə imtina edib, bunlar qalıblar. Bugün biz 41 ildən sonra sinif yoldaşlarımızla bir araya gəlirik. 1983-cü ildə Nizami Gəncəv adına Xankəndi 4 nömrəli orta məktəbinin biz məzunlarıyıq. 41 ildir biz bir-birimizdən həsrət qalmışıq və bugün bir araya gəlirik. Şükürlər olsun buna. Biz orta məktəbi qutarandan sonra biz hərəmiz tələbə olaraq bir tərəfə dağıldıq. Biz 32 nəfər idik sinifdə, bugün amma onlardan 10 nəfəri artıq dünyasını dəyişibdir. Yəni onlar yaşadıqları o həyəcanlar, yaşadıqları o streslər, bəziləri bunun qurbanı olubdur, bəziləri şəhid olubdur. Xocalı soyqırımının qurbanları var, Abdullayeva İradə Xocalı da soyqırımının qurbanı olubdur. Mübariz Mirzəyev, Şirin Mirzəyevin o qardaşı oğlu idi, onunla birlikdə həlak olubdur. Allahverdiyev İlham, yəni o da erməni terrorunun qurbanı olub, onun avtomobilinə ermənilər partlayıcı qoyub və o bu partlayışın qurbanı olub. Yəni bundan başqa da dünyasını dəyişən sinif yoldaşlarımız var. Onlar birbaşa bu güllüyə tuş gəlməsələr də, yəni onlar da bu əziyyətləri, köçkün həyatı, yaşadıqları streslər onların dünyasının dəyişməsinə səbəb olubdur. 1987-ci ildə Xankəndində erməni separatçılarının başladığı bu hərəkat bizim hər birimizin köçkün həyatı yaşamağımıza səbəb oldu. 1988-ci ilin fevralında başladı bu hadisələr. Artıq sentyabrda Xankəndi sakinləri oradan müxtəlif üsullarla çıxarılmağa başladı. Biz axırıncı dəfə mən Xankəndində 89-cu ilin mart ayında Novruz bayramı günlərində evimizdə biz bir gecəlik qonaq olduq və telefonlarla təhdidlər və məcburiyyət qarşısında qalaraq artıq oranı tərk etdik. Üstündən 41 il keçibdi bizim bu yoldaşlardan ayrılmağımızdan. Xankəndi bugünü Zəfər Meydanı adlanan meydanında başlayan hadisələr nəhayət ki, həmin Zəfər Meydanında qələbə ilə, bizim ordumuzun qələbəsi ilə başa çatdı. Bu yolda canını qoyan şəhidlərimizə Allah rəhmət eləsin, onların ruhu bugün şaddır, Allah qazilərimizə can sağlığı versin. Prezidentimizin yürütdüyü düzgün xarici siyasət bugünkü uğurun ən böyük təzahürüdür və çox sevindiricidir. Biz bugün çox sevinirik və 41 ildən sonra biz öz arzularımıza qovuşuruq. Deməli, nədən 41 ildən sonra? Belə güman eləyirəm ki, hadisələr başlayanda itirdiyimiz dostlarımızı qələbədən sonra tapdıq. İnşallah ki, bu çəkilişlərin davamı Xankəndi şəhərində olar. Biz birlikdə orada yığışarıq və bu gözəl günün uğurunu orada, həmin Zəfər Meydanında bayrağımızın altında onun o dalğalanmasını müşahidə eləyə biz bu qələbənin dadını orada da çıxardarıq.